Artıq Laçın şəhəri azaddır. Bugün Laçın şəhərinin azad edilməsi Prezident İlham Əliyevə də məruzə edilib. Möhtərəm Prezident, Cənab Müzəffər Əli Başkomandan, əmrinizə əsasən Azərbaycan ordusu Laçın şəhərini, Tabuk, Sus, Yaşayış məntəqələrini tam nəzarətə götürdü. Laçın şəhərinin mərkəzində Azərbaycanın dövlət bayrağı dalğalanır. Mərci etdi Ordu Korpusunun komandiri General Mayor Kenan Zeydov. Yaşasın Azərbaycan! Yaşasın Müzəffər Əli Başkomandan! Qarabağ! Bundan sonra Laçın şəhərini elektrik enerjisi ilə təmin etmək üçün niyyətinin kolonu şəhərə daxil olub. Yaşasın Azərbaycan! Dedik də, Laçına ilk gələnlərdən biri də olduq da. Arz edirəm ki, bütün Laçın əhli hamı gəlsin. Amin. Allahın bu günlə şükürlər olsun. Allah bu günləri bizə yaşadan şəhidlərimizə qəni-qəni rəhmət eləsin. Amin. Qazilərimizə can sağlığı, ordumuza eşq olsun, dövlətimiz də var olsun.